Qaxda vətəndaşları aldadaraq onlara qarşı dələduzluq etməkdə şübhəli bilinən Bakı şəhər sakini Tural Sadıqlı saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə araşdırma zamanı həmin şəxsin 5 rayon sakinindən ümumilikdə 4000 manata yaxın pul alaraq kriptovalyutaya yatıracağını və bir müddətdən sonra onlara daha çox maddi vəsait qaytaracağını vəd etdiyi məlum olub. Faktla bağlı araşdırmalar davam etdirilir.